Hava sərinləşib. Deyirəm Cem, xanəcəm bu bulağının da şəklini çəkim, videosunu çəkim. Baxmaq istəyən insanlara göstərək. Maraqlanan insanlara cavab verək. Bura əvvəllər bu bulağın suyu gedib de o evlərin yanına zan gedib çatırmış. İndi quruyub bulaq. Deyirlər yaz qabağı güclənir. Bu il quraqlıq olub. 10-15 ildən bir burada deyir belə quraqlıq olur. Bu getdiyimiz yol elə bir ki bulağın yoludur. Əvvəllər burada bu bulağa ki gedirik. Bunun canlı şahidi olan insan söhbət edir ki bu bulağa hər gün 40-45 ailə bu bulağının su götürürmüş. Ən azından. İndi quruyub. Bunu sonradan qoyublar. Amma bulaq elə həminki bulaqdır deyirlər. İçində su var. Prosta baxımsızdır. Təmizlənməyib. Yaşayan yoxdur da burada. Yaşayış olsa inşallah qismət olar gələn dəfə gələndə Allahın köməkliyi ilə bulağın suyu gür olar. Otaq bu söyüd ağacıdır. Söyüd ağacının altında çobub eləyərik. Bizə yaxın olan əziz insanlar. Belə. Ora qəbristanlıqdır. Xanəgən qəbristanlığından biri. Xanaya da vaxşı qəbristanlıq çoxdur. Bu onu göstərir ki, burada adından da bəlli olduğu kimi çox adam yaşayıb. Həm də Şamaxı şəhəri bura yaxın olduğuna görə gediş-gəliş çox olur. Bu yuxarı xana gəlir. Hələ nəzər üzrə alın ki, bu yuxarı xana gəlir. Hələ bir dənə də xana gəlir var aşağıda. Çəkmişəm şəkilini. Orada bundan ev çoxdur. 200-ə yaxın sərf eləmirəmsə orada ev var. Meşədəki meşəsində ancaq palıd ağaclarıdır. Qərbu ağaclarıdır. Əvvəllər burada çalam kəklik olub. Kəkliklərin qaban olub, kəklik olub. Kəkliklərin kökünü kəsiblər. Hamısı. Bu qəbristanlıqdır. Burada bizim kəndçilərimiz, tayfamızın nümayəndələri, farzallar, abaslılar və s. və s. insanlar dəfn olunub. Allah rəhmət eləsin. Qədim tarixi olan bir kənddir bu kənd. Çox qədim tarixi. Aşağıda da qəbristanlıq var. Lab qəbristanlıq. Qədim qəbristanlıq. Çalışacağım indi onun da şəkilini çəkim. Videosunu çəkim. O həddindən artıq qədim qəbristanlıqdır. Hansısa şərəfsizlər gəlib oraların qəbir daşlarını daşıyıb oradan. Belə də
babalarımızın yurdudur bu. Kismet olsa gelip burada daxmadan zatdan tikmək lazımdır ki gələcək nəsillərimiz üçün bir iz olsun. Və burada uyuyan əslimizin, nəslimizin də könlü şad olsun ki hansısa bir xanəgəri bura gəlib. Qəbristanlıqdır bura. Qədimi qəbristanlıqdır. Gəlmək lazımdır, xana gəllər. Buraya gəlmək lazımdır. Mən də içində olmaq şərti ilə gəlib burada bina qurmaq lazımdır. Heç olmasa. Getdim. Getdim mən. Aşağıda yenə də çəkiliş aparacağım.